Siz onlara göstərməyənə qədər insanlar nə istədiklərini bilmirlər. Bu ifadə nə məna daşıyır? Bu, reklam biznesinin bir ideologiyasıdır. Yəni, məsələn, Afrikada heç vaxt kola reklamı görməyən bir insan kolaya olan tələbatı yoxdur yəni bu insanın. O ancaq, məsələn, təbii ehtiyac olaraq suya tələbat göstərə bilər. Lakin kolaya yoxdur. Amma bizim niyə kolaya tələbatımız var? Çünki biz o kolanı görürük. Yəni, o tələbatı bizdə yaradırlar. Bu nə deməkdir? Yəni, sosial media vasitəsilə, reklamlar, televizor vasitəsilə və başqa belə deyə, kanallar vasitəsilə insanlara nə istədiklərini yox, nə istəməklərini istədikləri şeyləri yeridirlər. İnsanlar heç vaxt istəmədikləri şeyin yoxsunluğundan əziyyət çəkməzlər. Məsələn, əgər kaş bir Mercedesim olmazdı, demirəm səgər, deməli Mercedesin yoxluğundan da əziyyət çəkmiş sayılmaram. Bəs bu ideyalar bizim beynimizə necə yeriyir? İlk dediyim cümlə, siz onları göstərməyənə qədər insanlar nə istədiklərini bilmirlər. Əslində, insanlar nə istədiklərini bilmirlər və kapitalizm ideologiyası onlara nə istədiklərini göstərməyə çalışır. Ancaq bu nə insanların istədikləridir, nə də ki, belə deyim, istədiklərini sandıqları.